Azad Azərbaycan Teleyayım Şirkəti və TV Promo Media təqdim edir. Baş sponsor Berlin Alman Mağazalar Şəbəkəsi. Sponsor Volks Sport İdman Malları və Avadanlıqları. Eiffel Parfüm Azərbaycan. Hazırsan sən başlayaq da uzadırsan isə. Ay mən hazıram, səhərdən səni gözləyirəm. Gör sarışqanın varaqdiki zadın nətərdir. Ay sarışqanı demişkən çat şey gəlmişdi, dayı gəlmişdi, sarışqanı verən dedi ki, o mağazanı reklam eləy. Ay Keymet, efirdə mən nətər zahmatın yanında deyim ki, mən sekundhənddən mal geyinirəm. Olmaz elə şey. Sən hazır ol, hazır ol. 5 4 3 2 1 dəqiqə başlayırıq. Ay Keymet, sənin qadan alım efir qabağı demişəm ki, qan qaraçılıq salma. Qoy heç olmasa bu efiri maraqlı eləyək, tamam? Ay, şiyasda deyirsən, biraz güləriz ol, simpatişin oğlansan. Getdik, getdik, hazırsan. Baxın, baxın, baxın. Əz, cizli boyu sənin kimi aparıcı görməmişəm, sən krasav çıxsan, sən qadan alım. 5, 4, 3, 2, motor. Axşamınız xeyir olsun, Şöşü efirdədir. Sizinlə mən Şöşü Daşpıraqlı və mənim xalam oğlu Keymet Daşpıraqlıdır. İlk öncə sizə qısa anonsumuzu təqdim eləyərik. Yaxın oturun. Sən belə nə bilim qardaş, mən belə təqdimat görməmişdim. Şahilinlərin məktəbində 10 il təlim keçmiş idmançımız sizin qarşınızdadır. Navilət müəllim öz işləri üzərində işləyərək yeni məhlullar hazırlayıb. 2 dənə körkadan keçirilmiş dabandaşı, əridilmiş 1 metr şlanq və 1 dənə də aboy kleyi məhlulu istifadə edən adam 3000 il əvvələ gedir. O şabaş yığan sırtıq uşaqlar olur. Gördüm liftin qapısı tərəfə gəlir. Bir az uzadan çaldım ki, uşaq qorxub geçsin. Klarnet bir də gördüm suyun içində. Şöşü. Ay Şöşü. Ay efir gedir, haradasan sən? Ay, sağa dedim bu yeri mastika ilə silmə bə Keymet. Şöşü, mən bunu məktəbdə öyrənmişəm, indiki uşaqlar bilməz ha kişi. O vaxt otaqları mastika ilə silirdi ki, indi də studiya parıldasın, pislik elədim qardaş. Elə elədim ki, studiya par-par yansın da qadan alın. Ay, pislik eləmədin, prosto bu, bunu axşamlar sildi. Ana, bu efir qabağı buranı nəyə silirsən ki? Sürüşdüm bütün fənciyi. Vaxt, vaxt, Şöşü, elə danışı, axşam malqaranı harada yatızıraq dərs. Ay, nətər malqaranı harada yatıstıraq? Mən sənə deyəndə ki, Şöşü, gəl studiyanı qardaş, gedə hinin yanında dikək. Dedin ki, yox, lazım deyil. İndi ala Şöşü, ala sürüş. Ay, hər efir bu sözü deyirsən, qoy indi imkanımız olsun, yaxşı düzəlsin, gedib dikəcəyik. Dana, normal bir dənə studiya dikəcəyik. Hələlik bundan yola verək, füsü. Füsü, zad elə yavaş-yavaş kameranı bas başlayaq, belim əzildi. Ay, Şöşü, kamera dünəndən qurulub, zapisdədir. Həmişə bizdə yanır da kamera, biləsən də bunu da, day. Səndən sonra söhbət edəcəm. Bütün tamaşaçılardan üzr istəyirəm. Bağışlayın, canlı yayımdır, hər şey ola bilər. Şovşuya baxırsınız. Studiyamızın daimi şikayətçilərindən olan Natıvan qrupu yenə də studiyamıza şikayət ediblər. Onların şikayəti barədə növbəti sujetimizdə. Burax, dana, ver. Nə tər danışırsansa, adamın fikri səndə qalır. Orda olmalıdır. Sən getdi, getdi. Yenə Naxtaban qrupu bizim studiyamıza şikayətlərini bildirib. Gəlin, yerə olan şikayəti nədəndir? Bəlkə öz dillərdən eşidə? Zəmanə. Ey gəldilər, salam. Salam, əleyküm. Xoş gördük, xanım. Buyurun, şikayətlərinizi bildirin. Təşəkkür edirəm gəldiyiniz üçün, xanım. Bu yaxınlarda başımıza bir iş gəlib. Çox xahiş edirəm, diqqətlə məni qulaq asın, dinləyin. Zəng gəldi ki, mikrorayonda toy var. Dəstəmi yığıb gedirəm ora. Dedim ki, hələ vaxtımız var. Saat 2:00-də onun ulduz stansiyasının içində. Aha. Bunlar da keçən verilişdən sonra ulduzluq xəstəliyi zad yaranıb. Düz yarım saat gecikdilər. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Gecikmək məniyə olmadı. Gecikmək zəmanətə görə oldu. Tamam, mənim. İdarə məniyə olmayıb. Əhməd də girdi qatarın içinə. O formada olan qadın yoxdur. Bir də gördüm mənə nəsə deyir. Çıxartdım ki, başım soyuşun. Nədir bacı? Başım qaldı qapıların arasında. Təzə qatarlar da bilirsiniz də qapılar bağlanmasa qatar hərəkət eləmir. Düz yarım saat qatar qapının şuruplarını açırlar ki. Bunun başı cəhənnəm. Bunun başı cəhənnəm. Görün başımıza nələr gəldi. Gəldi çatdıq mikrorayona. Soruşdum ki, toy hardadır? Dillər 9-cu mərtəbədə. Nəsə girdik bloka, lifti basdım, qapılar açıldı. Gördüm biz üçümüz ora yerləşən deyilik. Dedim, mən liftdən qalxım, siz də piyada qalın. Bunlar da piyada qalın. Mən də zamanətdən elə. Məşq eləyə qalxırdıq ki, yuxarı. Üçüncü mərtəbədə bir dənə xanım qapını açdı. Ay, bala, muzikansız? Dedik, bəli. Dedik, keçin içəri, mənim balamın ad günüdür. Bir dənə mahnı ifa eləyir. Biz də keçdik içəri, dedik ki, Natıvan müəllim qalxana qədər. Eşit zaman işləyək də. Elə,
Mən də elə bildim tort gəlir. Söykəndim divara, qarmonu aldım əlimə ki, bir də həpi bözü suya ayaq verim. Bir də gördüm belim deyildi fikrucəsində işıqlar yandı. Divanda kim otursa yaxşıdır. Kim? Day, ax, xanam xalatımda. Bu da bunun balasıymış. Bu da bunun balasıymış. Hə. Bir də gördüm Natama müəllimə zəng elədi ki, liftdə qalmışam, təcili qalxın yuxarı. Biz də tez yuxarı qalxanda 7-ci mərtəbə ilə 8-ci mərtəbənin arasında Natama müəllim liftdə qalıb. Daş düşsün sizin gəlməyinizə, daş düşsün. Darıxmayın, sizlə söhbət eləyəcəm. Xanım, bula gəlib çıxanda gördüm ki, sağda baxdım ki, bəyin çıxan vaxtıdır. Dedim, ha siz qalxın, mən klarneti liftin qapısının arasına salıb çalacağam, narahat olmayın. Nəsə elə vağzalıya giriş eləmişdim, gördüm o şabaş yığan sırtıq uşaqlar var, onlardan biri liftin qapısına tərəf gəlir. Bir az ucadan çaldım ki, bu qorxub getsin də. Gördüm, yox, vəziyyət oluyor. Bir də gördüm ki, bunun klopqalarından su tökülür. Klarnet işləmir. Nə danışırsınız? Bəli, xanım, hamısı su basmışdır. Biz hələ vağzalını ifa eləyirdik ki, gördüm klarnetin səsi kəsildi. Hələ göz qaş elədim ortağa, ortağı da gördüm qalıb nifanət. Hər şey cəhənnəm, xanım, mənə diqqətim qulaq asın. Nəsə, uşaqlar gəldi, lifti araladılar, bir tər məni çıxartdılar. Düşdük blokdan aşağı, gördüm ki, hər yer qaranlıq. Gecədir. Bəy gəlin maşını gəlib çıxladı düz blokun qabağında. Fikirləşdim ki, bunlar 100% üzə toy qutarıb restorandan evə qayıdırlar. Dedim, ha, nə olsun, natamam qrupu yuxuya biz. Gəlin, işimizi tamamlayaq. Elə bir dənə baba, bir dənə belə vağzalıya giriş, gəlin üçlü, ürəyə getdi. Bəy gəlimə, bir dənə gəlin. Nağara çalanıma bir dənə yumruq. Buna da baxdım, gördüm, zaman uşaqlar bir dənə maşını mindirib harası apardılar. Hara? Onun özündən soruşarsın sonra. Ay xanım, indi diqqətlə mənə dinləyin və qulaq asın. Günah kimdədir, hə? Liftdədir, mən bizim dəstədədir, yoxsa məndədir. Bizi döydülər, həm də pulumuzu verirlər. Pulumuzu da vermədilər. Çox xahiş edirəm, aydınlıq gətirin bu məsələyə. Çox xahiş edirəm. Yaxşı, mən aydınlıq gətirərəm. Əziz tamaşaçılarımız, inanıram ki, Natavan qrupunun şikayətini lazımi qurumlar dinlədi və onlar öz tədbirlərini görəcəklər. Sonda isə mən istərdim ki, bir rəqs havası verə şıdırğı. Abın heç suyu qurumayıb, suyu qurumayıb. Mən yetim bundan nə tər səs çıxardım. Yəni görüm bir şey fikirləşər. Hazırsınız? Hazırım. Başlayırız. Gül kimi mahnı oynayırdım. Oyna sən qardaş, sən oynamaq yaraşır sənə, ona görə demirəm. Prosta deyirəm, hadisədir, indi efir zat cəmaat baxar eləyər. İstəmirəm, sən seriozla aparırsan, sən qatan anaram. Bilirəm, dana, indi dedim, süjet gedə-gedə biraz oynayayım, biraz açılsın dana qırışlarım. Bu muzikantlarda hər dəfə yazıqların başına keymət iş gəlir. Həmişə, gül kimi muzikantlarda bəxtəri yox. Ay qardaş, muzikantsan, işini bil də, o natamamda da günah qadan alım. O klarneti götürüb sənə əlinə, liftə niyə minirsən, qalx piləkəndən. Bir cəmaat səni görsün, bir səsini eşitsin. Nə bilim, bu muzikantlar ümumiyyətlə biz heç... Deyəm görüm. Bəli, şoşu, buyurun. Necə xanım? Xanım, çox üzr istəyirik, bura seriozlu proqramdır, burada belə şeylər efirdə demək olmaz. Kim də ki, nə istəyirəm? Bir xanımdır, deyir, mən balamın ad gününü efir vasitəsilə təbrik eləyə bilərsiniz. Çox güzəl. Olmaz, xanım, olmur, belə şeylər... Balasın neçə yaşı var, soruşur, balasın nedir? Keymət soruşur, sizin balanızın neçə yaşı var? 52? Nə? Az, deyən sən məni dolamsan, ha? 52. Daş düşsün elə sənin başına. Bu xanım hardan bilir, yoxsa sən canlı yayıma çıxıbsan, keymət yenə. Hardan biləcək, ən baxımlı kanallı deyirik biz ATV-də. ATV-də olanları hamı görür də qadan alam, sən də elə danışırsan elə bir... Yenə məni biyağır elədim.
Fina Tele kanalına bakan tamaşaçılardan üzür istəyirəm. Dönə dönə üzür istəyirəm. Canlı yayımda her şey olacak. Ellerinizden deyirəm, deyirəm, ellerinizden öpürəm deyirəm. Ellerinizden öpürəm deyirəm da. Yine kucaklayıram, sevirəm her birinizi. Deyirəm dana deyirəm. Ürəkdən üzür istədi, inanmıram axı. Hamıdan ürəkdən üzür istəyirəm, ellerinizden öpürəm. Ve çok üzür istəyirəm ki biz bilmədən canlı yayıma çıxıb telefon zəngini qəbul etdik. Normal aparıcı ömrü boyu deyir ki, bağırma basıram. Canına azar deyir, dert deyir. Sen reytingde görürsünüz deyirəm, ben deyirəm, məhəbbət olsun zaman. Seçsin seni, ben sana göre çalışıram. Sen bana göre çalışırsan dur, knofkanı bas, fişodan. Ne uzatma ne burada mazgı xarab edirsən. Biyavır eləmə məni keymə. Dur kameranın dalında knofkanı bas. İstirsən heç çəkməyim mən çıxım gedim reki basım çıxım gedim. Buyur. Mən yenə də hamıdan üzr istəyirəm, keçmək istəyirəm növbəti sujetimizə. Dünən gecə dövlət orqanları tərəfindən 3 naməlum şəxs 4:30 iradələrində öz yaşadıkları ev tərəfdə of eləmək fikrinə düşərək bizim dövlət orqanları tərəfindən yaxalanmışdır. Həmin ofçular barədə yaxın əyləşin növbəti sujetimizdə. Harda yaşırlar? Canın azlarda yaşır. Növbəti sujetimizdə. Allah and olsun, adam gic olur. Bu xəbərləri hardan tapırsın? Getdi, yaxşı. Ama nəyə gəlmişsən, hədə? Bunda nəyə gəlmişsən? Hanım, ayıb işdir, qaldı da. Yekə kişilər vidimizdən, fasolumuzdan utanırsınız. Nə olub bizim vidimizdə? Yığışdır kameranı, sərbəst söhbət edək. Nə olub reis? Deyinə misiniz? Ofçuyuq da, ova getmişik də. Belə adam olur, utanıb yerə girirsiniz. Ay reis, bizdə heç bir günah yoxdur. Yığışdır onu. Danışıyorum Nətər oldu. Nəyi danışım? Biz üçümüz də dostuq. Həm də ofçuyuq. Bizim ov eləmədiyimiz yer qalmayıb reis. Amazonka gölündən Duzlu gölə kimi biz ov eləyən adamlarıq. Elə bu balacağın ad günü idi. Məlik Məmməd dedi ki, ay qardaş, mən gecələr yata bilmirəm. Dedi, mən niyə yata bilmirsən, ay Məlik Məmməd? Dedi ki, bizim evin dalından zebra səsi gəlir. Hər günü, hər zebra da zolaqlı ev tanıyarsan yəqin ki. Ay son. Dedi, mən zebra səsi gəlir, gedək ovlayaq da. Biz qala-qala ərəblər ovlamayacaq ki bunu. Yox, reis, mən elə bil, özüm istədim balkondan dayanım, özüm ovlayam da onu. Sonra bir də mənim yadıma düşdü ki, axı biz üç dostu, həmçə üçümüz getmişik də ova. Dedim, Bahadır, sən Mürşidə də de, qoy o da səhər tezdən, o başdan gəlsin, bir yerdə üçümüz səhər tezdən gedək ova. Mənim orada heç şey yoxdur. Baplar ərəblər. Mənə zəng elədilər ki, 04:41-də o bizim məhəlləmizdən. Mən də neyniyim, ova da səhər tezdən gedirlər axı. Düz 04:41-də oldum bunların blokunun ağzında, da bunların blokunun ağzında. Əkşi, hər şey danışmazlar, hə? Biz dostuq, Əkşi. Gəldi, gördüm, meşəlikdir, yığışdı uşaqlarla, ağaçdıq. Dedim, Məlik Məmməd, sən bu ağacın sağ tərəfinə keç. Ay Mürşid, sən də çıx bu kötüyün üstünə. Özüm də akop qazdım, girdim akopa. Akop eri haradasa, düz deyir, akopa girdi. Yarım saat olardı haradasa, bəlkə də yarım saatdan çox olardı. Oturub belə pıçqıdad, yanıb gözləyirdi. Bir də gördüm ki, o tərəfdən səs gəlir. Dedim, Bahadır, bax səs o yandan gəlir, ha. Dedim, gəl gedək sürünə-sürünə. Elə sürünə-sürünə gedirdik ora. Söndüm ki, görün Mürşid hanı, baxın görün Mürşid, görün Mürşid yoxdur. Dedim, yağım bunu ay getdi. Sonra yadıma düşdü ki, bu bəyək bu kötüyün üstündə oturur. Bizim də şey də var, parollarımız var da, birbirimizə parol ötürüb. Bir iki dənə belə elədim ona. O zat başa düşdü, tez gəldi. Məlikməm, axın səfər olsun, mənim sözümü kəsirsən. Reis, sürünə-sürünə gəlirəm mən. Birdən qulağıma Hacı Leylək səsi gəldi. Dedim, öz-özümə ki, Bahadır, ay sən Sloveniyada, Slovakiyada, İngiltərədə, Latviyada ov eləyən adamsan. Sən Hacı Leylək səsini nətər tanıdın, birdən görməmsən sən onu. Yox, özümə deyil. Hacı Leylək nədir, Hacı Leylək nədir? Mən Şirin səsini elə bir 2-3 kilometrdən tanıyan adamam da. Mən Mürşidə dedim ki, ay Mürşid, sənə qızıl qaz quşunun səsi gəlmir qulağa. Amma sonra yenə yadıma düşdü ki, elə bu ağrı eşidir axı, hə. Nəsə də çox uzatmayaq, elə bir sürünə-sürünə biz gəldik, çıxdıq elə bir hasarın dibinə. Hasarın o biri tərəfində, nə qədər orada heyvan var idi, inanın, görsəydiniz siz də səhər tezdir. Səhər dediyim sözümü kəsmə. Axırıncı səfər olsun. Neyiz, sürünə-sürünə gəldik, çıxdıq həmin hapın dediyi hasarın dibinə. Qalxdım, gördüm, burdan tullanmaq lazım. Hasar... Bununla mən canavar kimiyim, dağ-dağ tullana bilərik, kişi. Uzundur da. Gördüm, Mürşid, o deyil, bu harab o. Əlimi, sağla silahı. Əlimi tutdum belə, dedim, Mürşid, gəl çıx bura, ataq. Gördüm, yox, Mürşidlik deyil burada. Mürşid bura yerləşən deyil. Mürşidə dedim ki, Mürşid, sən burada qaşqaldaq səsi çıxar. Heyvanlar da o səsə gələnə yaxın, bizə... O tərəfə eləmə də, rəisin üstünə eləmə. Alıb var, maqazin alıb. Nəyə sənə çox uzadırsan, çox uzadırsan. Rəis, belə bir tullandıq. Elə bir Hasan o bir üzrə. Mən bu üzrə qalım. Dəvələr sürüyünə. Belə şey, hə. Aylar elə bir
oturublar, elə ailəvi söhbət də, söhbət edirlər. Ailəvi söhbət edir. Nə bilim, öz aralarında nə söhbət edib, başa düşmədim nə danışırdılar. Hə, nə quşu deyirsən var burada da. Elə mən əlimi atdım oxa, şey, elə 2 dənə küküküm edə şey vurdum. Nə o, leyrək vurdum. Ha, sonra bir dənə də ox bu yana. Elə bir götdüm, bir dənə oxla 3 dənə də durna bu yanda vurdum. Hə, elə bart bart buranı vururam. Küküküm buranı. Gördün Məlik Məmməd çapır ey. Əlimi atdım silaha. Ayyə bir mağazin, da-da-da-da-da-da-da-da deyənmirəm ha kişi. Hə, bu nədir? Şərafiyyə iki mağazin, da-da-da-da-da-da-da səpirəm, ey, səpirəm ha kişi, səpirəm. Deyirədim, mən orada olmamışam. Haradasa bir 10 dəqiqə zad olardı, bax, bir elə, yəni biz elə ovovluyurduq, hə. Sonra elə gördük ki, polis qardaşlar gəldilər, hə, bizi şey tutdular, getdilər bura. Hə, biz nə bilək, indi səhər tezdənən getmişik, saat 6, xəbərimiz yoxdur. Sən demə biz zooparka girmişik, xəbərimiz zoopark. Onu zooparka idi. Bunlar verdiniz ki, zooparka girmişsiniz. Yox, rəy, sizin xəbəriniz yoxdur. Tata-tata eləyər, hə? Mən... Orada bir yerə girirsiniz siz. Rəy, nəyə utana, və o kimi? Rəy, bizdə ayırməzlər, bağışda bunları, rəy. Bağışda, rəy. Sözü açım, mən bilməmişim, orada zooparkdır. Biz daha zooparkda o verəmərik, rəy, bağışda. İmkanım var, bağışda, imkanım yoxdur. Yoxdur, rəy, biz bağışda, da biz bizə də. Kəymət! Sən bizim baş sponsorumuz olan Berlin Alman mağazasında olmuşsan? Hə, olmuşam nə də, kişi, evdəkilərlə getdi ora qadan alım. Gəldik, gəzdik, gördüm, indi də beynim xarab eləyib ki, gedək ora, gedək ora. Elə bilir ki, Berlinə gedirik. Ay, elə Berlindir da, burdan üzümü tutub bütün tamaşaçılara demək istəyirəm ki, əgər siz özünüz gedib Berlin Alman mağazasına girsəz, gözünüzlə görəcəksiniz ki, həm keyfiyyətli, həm də çox münasib qiymətə ürəyiniz istəyən mal ala biləcəksiniz. Ay, şampun. Balizam, əl kremi, nə bilim, ayə, hər şey. Baş sponsorumuz olan Berlin Alman mağazalarının şəbəkələrinə gedin, deyin, özünüz gözünüzlə görün. 100 dəfə eşitməkdənsə bir dəfə görmək hamısından yaxşıdır. Nətər dedim, ayə. Super dedin, qadan alın. Növbəti sponsorumuz Volksport idman malları və avadanlıqları. Ay, Keymət, sən orada olubsan heç. İdmançıyam mənə kişi, mənə elə şeylər lazım deyil. İdmana aid nə desən orada var. Nə desən, bax, ofisdəsən, qardaşım, idmana gedə bilmirsən. Yəni, vaxt yoxdur, dana çıxıb işdən gedəsən idmana. Bir dənə Begavoy Darışqov Volksportdan alırsan, atırsan ofisə. Gündə bircə saat çıxıb üstündə qaçırsan, sən gör bir aya 8 kilo arxlayırsan, yoxsa yox. Divijeniyədə olursan. Ayədənə divijeniyədə olursan. Ondan sonra gedib yaxalanırsan. Yaxalanandan sonra bizim növbəti sponsorumuz Eiffel parfumdan bir dənə parfum alıb vurursan üstünə. Ətirlər də nə? Bəh, bəh, bəh. 3 gün, 4 gün üstündə iyi qalır. Sən canım. Özüm ölüm, otaq ətirləri, aya maşın üçün ətir. Nə desən var, Keymət. 400 çeşiddən çox olan Eiffel parfuma burdan təşəkkürlər və keçirik süjetlərə. Süjetlərə. Keçdi, ona Keymət. Sən keçir də bilmirsən, mənim üstümə nə düşür. Süjümüş, yox. Aya, dilim dolaşdı. Süjədə keçdik. Hə, nəsəl, xoşma gəldik. Elədir, bura elədir. Və sən mənə dedin ki, Germaniyaya gedəcəyik. Germaniyaya getməyə ehtiyac yoxdur ki, bu Berlin inşaatçılardakı dükkanı. Nə istəsən var, gəl bura. Orada, mənə bax, bahadır. Bu Ovazada gedəndə tuşonkadan zaddan götürək də özümüzdən. Var tuşonka. Deyir, tuşonkalara bax, gəl bura. Qoy. Hə, elə bax, bizə bundan lazımdır, bu tuşonkadan lazımdır. Hamısı o tərəfdən gəlmədi, ya. Orada. Bəsnə, gəl bura. Bahadır, zeytun yağı. Götür. Bahadır, cappuccino. Bahadır, isana. 2.90-dır götürüm. Hə, götür. Bahadır, səhər yeməyi, knusper, musli götürüm. Sən ondan yiyən dönsən. Bahadır, bəlkə saç lakı da götürüm. Bahadır, gör nə gözəl yuyucu vasitələr var. Yox. Məyə bax, ey Bahadır, bunlar Bahadır. Hə, su qiymətinə, gəd alınca. Nə danışırsan, əla. Baş sponsor Berlin Alman mağazalar şəbəkəsi. Zır zır zır, nə olub ey sənə? Gəl deyirəm, gəl də. Nə deyir, bura nədir bir an? Oxu buranı, Volksport. Volksport, amma mənim sportda nə işim var? Kişi, idmana aid, nə istəsən var burada? Gəl bura, gəl bura, gəl. Salam Melik, nə yazılı var? Qoy yerinə, nə yazılı var? Volksport. Başa düşdün, daha niyə gətirmişəm sənə? Maraqlıdır. Kişi, neçə toydu bizi evə bıraxmırlar. Liftdə də yerləşmişsən, biraz arıqla da. Burada ürəyin istəyən idman malları hamısı var. Qardaş, o qaçış qurğusu hardadır? Keç, keç, düş qabağımıza. Sür. Görürsən, heç liftdə də sığışmırsan. Gəl bura. Hə, bura bax. Bunu sürə bilərsən. Bu mənə tab gətirməz, Onda sənin üçün başqa yekələrindən var, gəl dalımıza. Ayso, yox, buna yerləşməz. Hə, səsərdir, xoşma gəlir. Əla. Ürəyin istəyən idman əşyaları var, burada. Bunun da problem yoxdur, 3-4 dənə toya pulun çıxardan. Hə, əladır. Qaça bilərsən, əlindən ağara qaçırsan bunun üstündə. Onda arıqlayacaq. 100% arıqlayacaqsan. Əladır da. Qardaş, bunu pakovkala. Həh, qardaş, mallarımız hazırdır. Hə, bunu da pakovkala. Qarmon çalanma almışam.
sponsor Vox Sport idman malları və avadanlıqları. Efir, bura deyidmi? Efir. Hə, gəl bura. Gəl, bura deyirəm. Salam verəyim bacı. Salam verəyim. O günü burdan keçirdim, bir dənə qəşəng ətir vurdu məni. Hə, bura gözəldir. Burada 400-dən çox çeşid var, Eyfel. Səndən də hərdən əcəb-əcəb iyilər gəlir. Ova gedəndə yanında durmaq olmur. Sən bir dinozavr dərsi giymişsən, nə giymişsən? Bax, kişi üçün, qadın üçün, hansından istəyirsən, vur üstüvə. Əlaq, qəşəngdir, Eyfel qəşəng. Ay, Məlik Məmməd, bura necə gəlmək olar? Bura gəlmək üçün, gərək sən. Gələsən, bu Seyn Cavid Parkının yanına. Onun yanında Politexniklə düz üzbəyüz Eyfel parfüm. O saat görəcəksən. Bunlar hardan gəlir? Türkiyədir, təmiz türk malıdır. Ah, ah, bəh, bəh, super, niyə Eyfel? Əla. Sponsor Eyfel Parfüm Azərbaycan. Şoşu Eyfeldədir, sizinlə mən Şoşu Daşbulaqlı və Keymət Daşbulaqlıdır. Hamını burdan salamlayıram. Ay Tükəs xala, saxlaya onu. Ay Tükəs xala, saat demişəm ki, malı sağ, qoyunu sağ. Qurban olun, burada canlı yayım gedirsən, girmirsən bura. Olmaz belə. Hara baxırsan, Keymən? Qoy. Ay saat dedim, o tövlənin cəftəsini daldan vur, qoy bura girən olmasın da. Ədrəsi. Ha, mən bilmirəm, kamera çəkim, zapis edeyim, sujet verim, yoxsa tövlənin cəftəsini getirdim. Sən də mənə elə bil, açsan sat götürürsən, eşə. 2, 6, baxın belə-belə, getdik, söhbir. Yeni qoşulan tamaşaçılar burdan salamlayıram. Xüsusi müxbirimiz Güllü Tikanlı, həm yerlimiz 10 il Şaolin məktəbində idman dərsinə yiyələnmiş Gülbədalaq haqqında çox maraqlı sujet hazırlayıb. Gülbədalaq Şaolin məktəbində karatenin və idmanın bütün növlərinə yiyələnmiş və Azərbaycana geri dönmüşdür. Gəlin yaxına eləşin, ən yaxşısı ilə Gülbədalağın öz dilindən eşitək ki, o həmin məktəbdə nə öyrənmişdir. Burax getsin. Evet, dilin topu vurduysan, getdik. Şaolinlərin məktəbində 10 il təlim keçmiş idmançımız sizin qarşınızdadır və biz buyuraq onun təsirlatlarını görək. Hadi! Hadi! Bəli, mən doğrudan da Çiya Sansoy məktəbinin Uşu Panda və Do üzrə təlimini keçmişəm. Mən nəinki Do, hətta Rə, Mi, Fa, Sol, Si növlərinə də yələnmişəm. Mən birinci ora çatan kimi mənim başımı keçən qırxdılar. Ondan sonra mənə dedilər ki, 30 kilo kvadla 30 kilo kvadla sənin başına 20 ədəd zərbə endirəcəyik. Ondan sonra gördülər ki, mən məktəbə tam yararlıyam və ikinci dərsini mənə dedilər ki, sən 3 gün çayın dibində soyuq suda qalmalısan. Hani, hani? Ayağıma daş bağladılar, elə bir tulladılar məni suyun dibinə. Suyun dibinə tullandılar və ondan sonra mən gördüm ki, bir həftə keçib, heç kim məni axtarmır. Bir köpoğlu zəng vurub demir ki, ay Gülbədala, bəlkə sən orada susuz qalmışsan. Gördüm ya, bunlardan xəbər yoxdur. Hoş, hoş, hoş! Hə, əlim attım telefona, zəng vurdum ki, Sansoy müəllim, nə oldu, bəs bu imtihanın cavabları çıxmadı? Bəs Sansoy müəllim nə dedi? Sansoy müəllim dedi, ay gülüm, sən yaddan çıxıb qalmışsan orada bir həftədir. Hə, elə bu dedi, ad boy verdi, bir də gördüm ki, söz, şaolinlər töküldülər çaya, dedim, əllə Reski bir dənə talçak, poço poço! Çıxdım suyun elə bir üzünə, gördüm Sansoy müəllim diyanım orada. Hə, dedi ki, ay Gülbədala, bir həftədir sən oradasan, bəs gəl gedək sənə yemək çat. Dedim, ya, mənə yemək lazımdır, mənə bir stəkan su verin, ciyərim yanır. Hə, elə bunu demişdim ki, Sansoy müəllim mənə imtihandan keçdiyimi bildirdi və mənə ilk elə bir hədiyəmi verdi mənim hədiyəmi. Belə bir şey verdi. Belə bir hədiyəm verir. Sağ olsun, bu hədiyənin dəyəri böyükdür mənim üçün. Hamaca, hamaca! Üçüncü dərsiniz necə keçdi? Hə, üçüncü dərsini elə bir ki, məndə bir sizinətər oldu. Üçüncü dərsini elə bir bu Konfutsu məktəbinin tələbələri gəldilər bizim məktəbdən davaya. Mən də Sansoy müəllimə dedim ki, Sansoy müəllim, ha, ha! Sansoy müəllimə dedim ki, Sansoy müəllim, icazə ver, mən özüm bir dənə öz istedadımı göstərim bunlara. O da mənə başı ilə bir də belə elədi. Elə mən girdim talpağın içinə, girən kimi bir də amma maaşa keyirim, amma! Döndüm reski geri ki, Sansoy müəllimə baxayım, gördüm ki, bir dənə tip batısı gəlir üzbə-üzbə ilə. Dedim, abacı, bəs sən burada neynirsən, sən çəkil dur qırağa, davanın altında qalarsan, bəs əzilərsən. Dedim ki, bəs siz uzanın, dincəlin, ha, ha! Bacı mənə qayıtdı ki, bəs siz uzanın, dincəlin, sizə istirahat lazımdır, 10 gündür siz xəstəxanadasınız. Hə, mən ondan sonra başa düşdüm ki, mən hələ də karateynin sillərinə yiyələnməliyəm. Hala, hala!
Bugünkü qonağımız Gülbadan müəllim idi. Verilişimiz... Verilişimiz bu qədər. Hadi! Allah, öldüm Gülbədələr. Şey ben, mən bilən onun başına o kıvalt deyəndən sonra el oldu. Özüm ölüm, yusmayın. Jurnalist kız nətər qorxdusa, özüm ölüm, diksindim burada mən. Qardaş, mırt deyə qardaş, özüm ölüm. Ne qədər güldük. Hazır ol, hazır ol. Şok. 6, 2, 1, aya! Şo, getdik. Növbəti sujetimiz kim yazar? Nabələt müəllim haqqındadır. Nabələt müəllim öz yeni işləri ilə artıq iPhone-u vurub keçib keymək. Dünyanın bir çox ölkələrindən ona gələn təklifləri rədd edən Nabələt müəllim öz icadının sirrini qoruyub saxlamaqdadır. Şəşi, bu hə? Nabələt müəllim bizim qohumdur deyirsən. Hə, bizim qohumdur. Hə? Hə, dana. Hə, onda bizim... davam elə, yaxşıdır. Ay, nə davam eləyim? Burdan deyib qıraqdan məni karıxdırırsan yenə. Görürsən ki, güclə, bəla ilə oxuyub üzə şey çıxartmaq istəyirəm. Əksə, qatısa, mənim sözüm yoxdur sən. Deyə getsin, dalış. Harada qaldım, şey yadımdan çıxdı. Nabələtdə. Hə. Ay, karıxdırdın məni. Deyən görüm, studiyamıza zəng çıxar. Bir dəqiqə gözlə, saxla, zapis saxla. Bəli, buyurun. Bəli, Nabələt müəllim. Necə? Yox, qoy Keymətdən soruşum. Ay, Keymət. Bizim o təzə gələn müxbirinə xəbər var, qayıdıb studiyaya. Yox, xəbərimiz adım yoxdur, bilmirəm, heç nə bilmirəm. Nabələt müəllim gəlməyib. Bu, nə danışır ha? Yaxşı, baxın, indi elə sizin sujet gedəcək. Bir dəqiqə, həfsu. Baxırsınız, yaxşı. Ay, Nabələtdir. Hə, nədir? Deyir ki, sizin müxbir gəlmişdi. Hə. Ona mən işçi verdim, o düzəltdiyindən dana kimya, ximiya. Hə, hə. Nəsə verdi, yoxa çıxdı. Bu deyən keçən dəfə də salamatı sana pişiyə döndərdi, bir avur olduq, hə? Bu bizi qıra-qıra gedəcək deyəsən bu kimyacar. Nə bilim valla, deyən qoy, kaseti qoyun baxaq kişi. Kaseti qoyun hara oldu, bilək. Ver o sujeti, ver görək nədir o. Şu. Ver, ver. Getdi. Salam, yenidən biz kimyagər professor Nabələt müəllimin laboratoriyasındayıq. Nabələt müəllim öz işləri üzərində işləyərək yeni məhlullar hazırlayıb. Nabələt müəllim, salam. Xoş gördük, xoş gördük sizləri öz laboratoriyamda, laboratoriyamda. Gördüyünüz kimi biz gözəl xanımla, Nazilə xanımla yeni bir məhlul hazırlamışıq. Bu məhlul, məhlulu istifadə edən adam, şəxs 3000 il əvvələ gedir. Nabələt müəllim, keçən dəfə gələndə sizin laboratoriyanız mətbəxə bənziyirdi, amma indi isə tam əksinə, plafaktoriya bənziyir. Bu nə ilə bağlıdır? Düzgün qeyd edirsiniz, sizin o salamat müxbir, heç salamat gəlməsin. Gəlib gedəndən sonra bizim o obyektimizi vırdılar və məhlulların sirləri açıldı. Ona görə də mən bugün laboratoriyamı plafaktoriya şəklində salmışam. Əla, və gözəl xanımla... Bəli, buyurun ora. Nazilə xanım, məhlulumuz hazırdırsa zəhmət olmasa gətirin. Bəli, bu dəqiqə.
Biraz cəld olun, əlim çox göydə qalır. Ay sağ ol. Ay can, ay can, şlankın neyinə bax. Uf. Məhlulumuz hazırdır, əziz tamaşaçılar. Buyurun için və siz o saat 3000 il əvvələ gedəcəksiniz. Yenə də inanmırsınız. Buyurun. İnanam. Mikrofonu qoyun gedin. Mikrofonu qoyun gedin, zəhmət olmasa. Alındı da, alındı. Getdi. Salam, mən ATV-nin istisiyəm. Gəlib gecə düşmüşəm oraya. Yeniden Suriye'de hoş gördüğü şu devam ediyor ve bugün bizim çok sürpriz bir konağımız olacak. Sürpriz konağımız Türkiye'nin meşhur mühendisi. Ay Çeymen, demiştin Demet Akalın gelecek. Ne oldu ya bu Demet Akalın? Ben Serdan burada terfi. Ay şu Demet Akalın toya çıktı kadar. He. Gelebilmedi, onun yerine başka bir tane mühendis çağırmışam şu. Demet Akal onun yanında uşaktı. Bo, yakşı Burak gelsin. Ay. Gel görüm bura. Bu mahını neçə dəqiqə? Hə, heç saat. 32 dəqiqə, 30 saniyə. Ay, nə, 32 dəqiqə keyməz. Titrları burax getsin, 32 dəqiqə mahını olar. Burax, hə, titrları. Hani babana bir bakınız haydi. Muhammed'in çekisi bir razı yedi. Muhammed Ali gibi gelir razı. Bana bak beni gör bir de ölmez yiyeceğiz. Mert duyulur tepeden bariton. Mekanı